Son illər ərzində baxın görün. Bugün Azərbaycanla daha yaxın əlaqələr qurmaq istəyən ölkələrin sayı durmadan artır və 2-ci Qarabağ müharibəsi onu bir daha göstərdi. Bu sözləri Prezident İlham Əliyev Silahlı Qüvvələr Günü münasibəti ilə Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrupu ilə görüşündə deyib. Ermənistan demək olar ki, tamamilə təcrid edilmiş vəziyyətdə idi. Bəzi ermənipərəst xarici dairələrin çıxışlarını, bəyanatlarını mən indi kənara qoyuram. Amma bütövlükdə dünyada bu müharibə ilə bağlı tam, konkret və həqiqəti əks etdirən artıq təsəvvür var idi bizim yorulmaz fəaliyyətimiz nəticəsində. O cümlədən iki tərəfli formatda bir çox ölkələrlə qurduğumuz bərabər hüquqlu və qarşılıqlı maraqlar üzərində qurulmuş münasibətlər bizim gücümüzü artırırdı və müharibənin ilk saatlarından bizə öz dəstəyini göstərən qardaş ölkələr, Türkiyə başda olmaqla, Pakistan və Əfqanistan, eyni zamanda İslam Əməkdaşlıq Təşkilatı, eyni zamanda Qoşulmama Hərəkatı və digər ölkələr bu dəstək əyani şəkildə onu göstərir ki, bizim nə qədər güclü beynəlxalq dəstəyimiz vardır. Ermənistanı kim dəstəklədi, onu biz yaxşı bilirik və o ölkələrin adlarını çəkmək bugünkü mərasimdə yersizdir. Ancaq o bəyanatlar nəyi dəyişdi? Heç nəyi. Çünki biz ortalığa beynəlxalq hüquq qoymuşuq, ədalət qoymuşuq, güc qoymuşuq.